Bu gün Ağdam rayonu Dört Yol bir qəsəbəsində Zəfər Bayramı münasibətilə qəsəbə məktəbinin tələbə və müəllim kollektivinin iştirakı ilə Azərbaycanın azadlığı uğrunda canlarını fəda etmiş şəhidlərimiz anıldı. Tədbirdə məktəb direktoru və müəllimlər tərəfindən şəhidlərimizin müqəddəs torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıqlarından danışıldı və tələbələr tərəfindən şəhidlərimizin əziz xatirəsinə şeirlər səsləndirildi. Azərbaycan Respublikasının müstəqilliyi və ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə canından keçmiş qəhrəman vətən övladlarının xatirəsinə 3000 kül şitilinin məktəb ərazisində əkilinə başlanıldı. Azərbaycanımızın ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəman şəhid vətən övladlarının qarşısında baş əyirik Allahdan rəhmət diləyirik. Allah rəhmət etsin.